Elvis Presley rock dünyasının ilk süper yıldızı. Mesela Madonna ancak Elvis'e göre yapandı onu. Hakikaten Elvis beden hareketleriyle Amerika tinejerlerinin ağlını başından aldı. Belə açıq saçıq hərəkətlərə nə qədər çox yol verilirdisə, tamaşaçılar bir o qədər çox ekstaza girirdilər. Həyatının son aylarında onun çəkisi 200 kiloqram olmuşdu. Amerikalıların 3-dən biri Presley'nin ölümünə hələ də şübhə ilə yanaşırlar. 2004-cü ildə Kansas şəhərindən olan bir həkim psixiatr isə bəyan elədi ki, pasiyentlərindən biri əfsanəvi Elvis Presley'dir. İndi necə bilirsiniz, Elvis ölüb, yoxsa sağdır? Əslində, Elvis Presley'nin sirri də məhz bundadır.